Çin koronavirüsünün ilkin əlaməti heç də qızdırma deyil. Virüsün mərkəzi olan Wuhan şəhər xəstəxanasının həkimləri daxil olan xəstələrin analizini araşdıraraq koronavirüsün ilk və diqqətə alınmayan əlamətlərinin tamam başqa olduğunu müəyyən ediblər. Medisina AS xəbər verir ki, virusa yoluxmanın ilk əlaməti adi qripə bənzər simptomları özünü xəstəliyin orta mərhələsində, hətta atipik pnevmoniyanın başlanğıcında göstərə bilər. Koronavirusun ilk əlaməti isə həzm sistemində özünü göstərir. Ürək bulanma, qarında ağrı, ishal, ağciyərlər olan nahiyədə sıxılma, ürək döyüntüsünün artması. Həkimlər bir çox xəstələrin hətta yüksək temperatursuz xəstəxanaya gətirdiyini bildirib. Ona görə qızdırma yoxdursa, koronavirus yoxdur deyə düşünmək yanlışdır. Koronavirus mütləq bəzi test və analizlərlə dəqiq diaqnoz olunur.